Ölkə üzrə illik inflyasiya göstəricisi açıqlanıb. Fevral üzrə bu rəqəm 3,7% olub. Dövlət Statistika Komitəsi istehlak bazarının qiymətlərinin dəyişməsi ilə bağlı açıqladığı göstəricilərdə illik diapozonda ərzaq məhsulların qiymətində 4,9%-lik bahalaşma olduğu qeyd olunub. Biz son 3 ayın illik inflyasiya və aylıq artım göstəricilərini qrafik təsvirlərlə indi ekranlara gətirəcəyik. Rejissorumuzdan xahiş edəcəm elə həmin rəqəmləri ekranlara gətirək ki, fərqi açıq şəkildə sizə çatdıraq. Bəli, illik inflyasiya ötən ilin dekabrında 2,8% təşkil edib. Yanvar üzrə bu rəqəm 3,3% və az əvvəldə diqqətinizə çatdırdığım kimi fevral ərzində 3,7% təşkil edib illik inflyasiya. Aylıq göstəricidə bu rəqəmlər necə dəyişib? Belə ki, istehlak məhsulların dəyəri dekabrda 0%. Xahiş edəcəm növbəti kadrı da ekranlara gətirsin. Qrafik təsviri bəli. Gördüyünüz kimi ekranlarda dekabrda 0,8%, yanvarda 1,2%, fevralda isə bu rəqəm 1,6% olub. Yəni artım var istehlak qiymətləri indeksində. Açıqlanan hesabatda bildirilir ki, qiymətdə artım toyuq əti, təzə və dondurulmuş balıq, ondan sonra pendir, yumurta, südün, kərə və bitki yağlarının daxil olmaqla bir çox istehlak səbətinə daxil olan ərzaq məhsulların qiymətində müşahidə edilir. Bir göstərici də var açıqlanıb Dövlət Statistika Komitəsinin hesabatında ki, orta aylıq əmək haqqı fevralda 3% azalaraq 690 manat təşkil edir ki, orta aylıq əmək haqqı 710 manatdır, amma fevral ərzində bu 690 manata düşüb. Biz indi həm istehlak məhsullarının qiymətindəki artımı, eyni zamanda maaşdakı azalmanı, əmək haqqıdakı azalmanı müzakirə edəcəyik və bunun üçün iqtisadçı Ruslan Atakişiyevə bağlanacaq. Ruslan bəy, salamlayırıq sizə, hər vaxtınız xeyir. Ruslan bəy, illik inflyasiya fevral üzrə qeyd etdiyimiz kimi 3,7%-ə çatıb. Rəqəmləri aylar üzrə də səsləndirdi. Qiymət artımı, yəni buna aydınlıq gətirmək istəyirik. Məlum məsələ, ölkədə yanvarda benzinin, dizelin qiymətində biz artım müşahidə etdik, suyun qiymətində bahalaşmanı müşahidə etdik. Sizcə bu qiymət artımı sünidir mi, yoxsa elə bu bahalaşmaya adekvatdır mı? Ümumiyyətlə qeyd edək ki, illik inflyasiya dərəcəsini, yəni 3 və 4% arasında dəyişməsi əslində bu normal bir göstəricidir. Çünki bizdə belə deyək ki, yəni 10 rəqəmli, yəni inflyasiya çərçivəsindədir. Və dünyanın inkişaf etmiş ölkələrində də həmişə, yəni bu bir rəqəmli, yəni inflyasiya, yəni dəyişməsi həmişə normal sayılıbdır. Yəni bütün ölkələrdə inkişaf etmiş ölkələrdə 3-4-5% arasında dəyişir. Yəni bu iqtisadiyyatda həm də istehsalın təşviq olması baxımından əhəmiyyət kəsb edir. O ki, qaldı qiymət artımında. Yəni, təbii ki, yəni ilin əvvəlində artıq yəni suyun qiymətinin qalxması, benzinin qiymətinin qalxması, o cümlədən dizelin qiymətinin qalxması, yəni bunun da fonunda, yəni biz yanvar ayında, yəni il dəyişimi bayramı və indi də artıq Novruz bayramına bağlı olaraq həmişə, yəni insanların alış-verişini artdığı bir dövrdə qiymət artımında bu da təsir göstərir. Bunların yəni süni və yaxud da təbii qiymət artımı olmasını qeyd etəndə demək daha yaxşı yerinə düşər ki, ümumiyyətlə bazar iqtisadiyyatında daha çox yəni qiymət artımı müxtəlif dövrlər üçün müşahidə olunur. Yəni süni qiymət artımı anlayışı biraz bu belə deyək inzibati amilli sistemindən qalıbdır desə daha yaxşı. Niyə görə? Çünki süni qiymət artımı o zaman olar ki, yəni bunu qiymətləri hamısını dövlət tənzimləyər, dövlət yəni qiymət qoyar istənilən məhsulun qiymətini və kimsə də bu qiymətdən yuxarı satarsa, bu süni qiymət artımı salmış olar. Çünki bazarda əgər bir məhsulun qiymətinin alıcısı varsa, o bazarda həmin məhsul qiymət artdıqca da o məhsul qiymət alınırsa, bu bazar iqtisadiyyatının tələb və təklifin qaydası çərçivəsində formalaşmış olur. Ona görə də biz əgər qiymətin azalmağını istəyiriksə, bazarda rəqabət mühitini artırmalıyıq ki, rəqabət mühiti olsun, alıcıların, satıcıların sayı çox olsun, alıcı və satıcı bazara rahat bir şəkildə girib çıxa bilsinlər. Belə olduğu təqdirdə təbii ki, məhsulların çeşidlərinin çoxluğu, alıcıların və satıcıların çoxluğu sayəsində artıq rəqabət
qızışır və belə bir vəziyyətdə istər-istəməz, yəni yüksək keyfiyyəti və aşağı qiymət uğrunda yəni istehlakçı uğrunda mübarizə səbəbi ilə artıq yəni, bu şəkildə qiymətlə uzlaşa bilir. Yəni, əgər bunun fonunda digər bir amillərlə yəni, qiymətlər artırsa və bu da alıcılar tərəfindən alınırsa, bu deməli bazar yəni o qiyməti qəbul edir. Ona görə də süni qiymət artımı daha çox inzibati amilli sistemində, yəni dövlət tərəfindən qoyulmuş qiymətlərin və yaxud da ki, tənzimlənən qiymətlərin kənarında o məhsulların baha qiymətə satılmasından söhbət gedə bilər. O ki, qaldı əmək haqqlarının azalması ilə bağlı, yəni orta aylıq əmək haqqının aşağı düşməsinə. Bu da belə deyək ki, əslində obyektiv bir səbəbdir. Çünki biz 2020-ci ildən başlayan pandemiya və onunla səbəbi ilə sərtləşdirilmiş karantin rejimləri və hal-hazırda da bu rejimlər davam edir. Müəssisələrin çoxusu iki seçim qarşısında qaldı. Biri ondan ibarət idi ki, yəni ya işçiləri çıxartma, ikinci isə işçilərə çox şirkətlər təklif elədilər ki, bax biz sizi iş yerinizi saxlayırıq, amma əmək haqqınızda biz azalma edəcəyik. Çünki özünüz də görürsünüz, gəlirlərimiz də azdır və pandemiya şəraitidir. Ona görə də bir çox müəssisələrdə işçilər özləri də razılıq verdilər ki, sırf iş yerini itirməməyin xətrinə, yəni onlar artıq yəni belə deyək ki, əmək haqqlarının aşağı düşməsinə razı oldu. Bu baxımdan da yəni ki biz yəni bunun ən böyük bariz nümunəsini elə Sokarda gördük ki, ən böyük yəni şirkət olan, dövlət şirkəti olan Sokar belə işçiləri ixtisar eləməməyə üçün onların əmək haqqlarının azaldılmasına getdi. Və qeyd edək ki, təkcə bu üzdə görünəndə Sokarda baş verdi, bunu cəmiyyət bildirir, amma bu xırdalı, irili şirkətlərin əksəriyyətində bu hal baş vermişdir. Müəssisələrdə artıq işçiləri saxlamaq üçün öz peşəkar müəssisə işçilərini itirməmək üçün stabil fəaliyyətlə bağlı olaraq bu siyasəti həyata keçirdilər. Ümumiyyətlə qeyd edeyim ki, qeyri-müəyyən şəraitdə, pandemiya kimi dövrlərdə müəssisələr inkişaf strategiyasından daha çox stabillik strategiyasına üstünlük verirlər. Bu stabillik strategiyası nədən ibarətdir? Mövcud müştərini saxlasın, mövcud işçini saxlasın. Yəni artımı gözləmir, çünki vəziyyət belədir ki, qeyri-müəyyəndir, pandemiyadır. Sadəcə olaraq bu dövrü keçirsin ki, sonraki dövrdə artıq yəni inkişaf edə bilsin. Bu da bir xarakteri xüsusiyyətdir. Onda biz bu maaşda azalmanı da müvəqqətə hesab edə bilərik. Bəli, yəni belə deyək, pandemiya dövrü inşallah bu belə deyək ki, bizə nasıl deyil. Yəni əgər bu yumşalmalar davam etsə, iqtisadiyyat tam şəkildə hərəkətə keçsə, artıq yəni belə deyək, alqı-satqı, yəni istehsal, yəni bunlar canlanma və yüksəlmə fonunda bütün hallarda yəni yüksəlməyə iqtisadiyyat qədəm qoyan kimi maaşlarda artım başlayır. Çünki niyə görə maaşlarda artım olur? Yüksəlmə artıq iş belə deyək ki, daha peşəkar işçiləri cəlb etməyə, istehsala maraq yaradır. Həm də ki artıq istehsal da inkişaf etdiyinə görə yeni iş yerləri açılmağa başlayır və bunun fonunda həm də peşəkar işçilər olduğu mübarizə başlayır. Onda işçilərin əmək haqqı qalxmağa başlayır. İndi təbii ki, hamıda qiymə maaş qalxmasa da peşəkarların qiymə maaşı qalxdığına görə o illik, o belə deyək də, aylıq orta maaşla hesablanır nəyə? Yəni ən yüksək maaş olanların ən aşağı maaşın orta məbləğidir. İstər-istəməz də yəni ki, yüksək maaşlar artdığına görə orta məbləğ də artmağa başlayacaqdır. Qısaca olaraq aydınlıq gətirmək istəyərdim bir sualıma da. Qeyd etdiyimiz kimi, indi hazırda pandemiya səbəbindən biz bu azalmanı müşahidə edirik maaşlarda, amma digər tərəfdən də qeyd etdiyiniz kimi, istehlak məhsulların qiymətindəki artımda, yəni tələb olduqca qiymətdə də artım deyirsiz müşahidə oluna bilər. Amma burada hazırda yəni maaşların azalması və qiymətin artımından təşkil edir ki, bir-birinə tərs mütənasibdir. Bu dövr ərzində, bu yəni pandemiya dövrü ərzində bu tərs mütənasibliyi balanslaşdırmaq üçün hər hansı bir mexanizm işlətmək olarmı? Ki, bazarda ən azından qiymətlərə nəzarət üçün. Məsələ bundan ibarətdir ki, ümumiyyətlə, bugünkü gündə sahibkarın, yəni o maaşları aşağı salırsa, yük azalı deməkdən, belə deyək, daha doğru deysək, bu şəkildə qeyd edə bilərik ki, bugünkü gündə pandemiya dövründə sahibkarın yükü artıbdır. Sahibkarın yükü nə ilə bağlı artıb? Birinci pandemiya dövründə işçiləri saxlasa da hamısından istifadə edə bilmir. Çünki 50% müəyyən bir hissəsi gəlir, müəyyən bir hissəsi deyək ki,
gələ bilmir. Sonra bunların bəziləri xəstələnəndə həmin belə deyək sehflər bağlanmalı olur. Bunlar yenə müəssisənin üstündədir. Sonra belə deyək ki, dezinfeksiya işləri həyata keçirilməlidir. Əvvəllə dezinfeksiya eləmirdi, indi dezinfeksiya idi. Sonra malların xaricdən gətirilməsi, yerləşdirilməsi, aparılması hamısı ki, belə deyək böyük bir şəkildə o pandemiya şəraitinə uyğunlaşma tələb edir ki, buna əlavə xərc yaradıbdır. Bunlar istər-istəməz müəssisələrin üzərində yükdür. O ki, qaldı qiymətlərə nəzarət. Yenə deyirəm, bazar iqtisadiyyatında dövlət qiymət siyasətində müdaxilə etməmək. Biz bazar iqtisadiyyatını danışırıq. Bazar iqtisadiyyatı 4 dənə təkəri var. Biri, deməli, tələbdir, biri təklifdir, biri rəqabətdir, biri də qiymətdir. Yəni, burada bazarda biz əgər qiymətin azalmağını istəyirsə, keyfiyyətini atmağını istəyirsə, rəqabət formalaşmalıdır. Azərbaycanda rəqabət hələ sonra da formalaşmayıbdır. Rəqabət məcəlləsi yoxdur. Yəni, hələ də monopoliya inisiyası bəzi yerlərdə qalmaqdadır. Yəni, bazara sərbəst girib sərbəst çıxma amillərində hələ də müəyyən problemlər yaşanmaqdadır. Amma məsələn, qiymət ürünlərin dövlət təsəvvür edir ki, desə ki, filan şeyin qiyməti bundan yuxarı qalxmasın. Dövlət bu qaynağı qoysun. Onda nə olacaqdır? İstehsalçı da həmin məhsulu bazarda satmayacaqdır. Başlayacaq qıtlıq yaranmağa. Almaq istəyənlər əvvəl 8 manata deyək ki, alırdı ətin kilosunu. Artıq qıtlıq yarandan sonra 11 manata hazır olacaq almağa. Amma bu harda satılacaq? Gizli yerlərdə. Yəni, dövlət buna müdaxilə etməklə o daha yaxşı şərait formalaşmır. Yəni, qiyməti qoymaqla. Çünki bazar iqtisadiyyatı bunu qəbul edəmir. Bunun bazar metodları var. Bazar metodu ondan ibarətdir ki, satıcının sayının çoxalmasına imkan yaratmaq lazımdır. İmkan etmək lazımdır ki, bir məhsulu 10 dənə, 20 dənə, 30 dənə şirkət gəlsin mala. Onda bir-birlərini mübarizəyə başlayacaqlar. Artıq o necə deyərlər, istihlakçıdan ötəri, alıcıdan ötəri bir-birlərini mübarizə aparacaqlar. Onda qiymət başlayacaq düşməyə. Amma bugünlər belə məhsullar var ki, onun müftə istehsalçısı azalacağında bir nəfər, bir dənə şirkətdir, iki dənə şirkətdir. Təbii ki, ondan başqa olmayandan sonra o məhsulu istədiyi qiymətdə qoyacaqlar. Onun yaxşı yolu, yəni bazara iştirakçıların sayını çoxaltmaq lazımdır.